Məryəm bizim çox gözəl bir balamızdır, mənim əzizlərim, əziz tamaşaçılarımız. Və Məryəm bir xeyli müddətdir ki, bax, bu xəstəliklərlə mücadilə aparır. Nəinki Məryəm, bütün ailə. Və artıq o ailəyə sirayət edib, Ber David Mərkəzi, həm David bəy, həm Yosefa xanım, Yelena xanım birlikdə, hamı birlikdə. Xoş gəlmişsiniz siz də proqramımıza. Çox sağ olun. Məryəmin anası. Məryəm, bəli. Məryəmdə irəliləyişlər çoxdur. Hal-hazırda irəliləyişlər də davam edir. Və ən böyük bizim irəliləyişimiz odur ki, Məryəm hal-hazırda məktəbə hazırlıq proqramı ilə məşğul olur. Məktəbə hazırlıq? Bəli, yəni ki, evdə təhsil alacaq, amma yenə də o proqramda, yəni onun anlaması yaxşıdır. Yəni, müəllim də yoxlayır, görür ki, bəli, o keçdiyi, ona göstərdiyi bir şeylər kitabda, yəni o əzbərləmir, o başa düşür. Yəni, demək, bu insanın şuuru, bu insanın anlaması, qavraması, müəllimlə oturur, müəllim oturub, o da oturur, başa düşür ki, dərs gedir. Yəni, bu çox böyük nailiyyət. Mən belə qırağdan baxıram, gözlərimə hər də inana bilmirəm. Amma çox belə bir sevincdir, belə adam... Bilsiniz necə də adam hisslərini... Yəni, inanmırdınız ki, uşaqda belə dəyişikliklər olacaq? Bəli, hələ anlar olurdu ki, mən özüm-özümə deyirdim ki, görəsən, nə vaxtsa bu şey olacaq. Yəni, mən bunu görəcəm, Məryəmdə bu olacaq. Amma doğrudan da, yəni, şükür oldu. Nə qədərlik müalicədən sonra Məryəmdə bax bu müsbət dəyişikliklər başlayıb? Sadəcə bir dəfə bir terapiyanı keçmişik. Bir terapiyanı? Bir terapiyadan. Nə qədərdir vaxtı müddəti? Biz haradasa iyun ayında bizdə bitib terapiyamız, sonra yayda da biz gəlib gedirdik. Belə, yəni artıq biz sentyabr ayından müəllim, yəni məşğul olur Məryəmlə. Onda belə çıxır ki, 3 aylıq bir terapiya keçmişsiniz, iyun, iyul, avqust. Yox, sadəcə biz yayda hərdən gəlib gedirdik, yəni sağ olsun David, Yosefa, yəni... Lazım olanda, yəni biz ora gedirdik, deyirdik. Amma bizim terapiyamız ay yarım olub da. Bir ay yarım? Bir ay yarım, bəli. Bir ay, onun vaxtını bilmək istəyirəm ki, valideynlərin bir ay yarım. Bir ay yarımdan sonra artıq o terapiyanı keçə-keçə valideynlər görəcəklər, effekti görəcəklər. Effekti? Bəli, görəcəklər. Burada biz biraz individual momentdə anlar da var. Uşaq agresivdirsə sakitləşəcək, hiperaktivdirsə oturacaq. Belə, amma irəliləyişlər mütləq olacaq. Yəni, hər uşaq fərdidir də, sözsüz ki? Bəli, hər uşağın, çünki özünün daxili fizioloji problemləri də var. Biz hərdən uşaqlarda davranışı görürük, fikirləşir ki, bu niyə belə elədi? Amma onun, bəzən bir də görsəz, daxili bir səbəbi var. Və o daxili səbəb həll olunanda uşağın davranışı da dəyişir. Çünki bu uşaqların bir yeri ağrıyanda onların nitqi olmadığına görə, onlar onu deyə bilmirlər və o ağrının qabağında özlərini itirirlər, bir panikaya düşürlər. Bir az öncə nənə necə dedi Bərdədən zəng eləyən ki, uşaq başını divara vurur, nə bilim, yerə vurur. Uşaq demək ki, o istədiyini deyə bilmir, istədiyini ala bilmir, sizinlə təmasa keçə bilmir. Ona görə az qalır ki, uşağın, belə deyim də, ürəyi darıxsın. Ona görə də uşaq başını yerə vurur. Bu nitqi olmayan uşaqların ən böyük problemidir. Yəni, bir də ki, şuur var, ya nitq söyləmək istəyir, deyə bilmir və çox əsəbləşirlər. O da ona bir səbəb. Məryəmdə olmuşdu belə şeylər? Məryəmdə olurdu, bəli, olurdu. Yəni, o belə öz başına əli ilə belə toxunurdu ki, sən məni başa düşmədin, mən deyə bilmirəm. Başına vururdu, hə? Bəli, belə toxunurdu, eləyirdi. Sonra olurdu ki, ağrı qabağında özünü itirirdi. Mən başa düşmürdüm ki, bu niyə baş verir, bu niyə belə panikadadır, niyə isterikadadır. Amma Bəyir David mərkəzinə gələndən sonra Yosefa xanımın, David Bəyin sayəsində mənə başa saldılar ki, səbəb budur, bu buna görədir. Siz bu çox böyük bir şeydir, valideyn üçün. Və o səbəbi aradan qaldırmaq lazımdır. O səbəbi aradan qaldırmışıq, bəzi. Bəyir David mərkəzinin özəlliyi bilirsiniz nədir, əziz tamaşaçılarımız? Niyə dünyanın müxtəlif ölkələrindən məhz İzrailə Bəyir David mərkəzinə axın-axın insanlar gəlir ki, övladının orada şəfasını tapsın? Bu insanlar hər bir uşağa fərdi, individual qaydada yanaşırlar. Birinə tətbiq olunan müalicə digərində təkrarlanmır. Qətiyyən təkrarlamır. Hər bir uşağa fərdi yanaşdıqlarına görə həm uşağa, eyni zamanda da uşağın valideyninə. Təsəvvür edin ki, mərkəzdə uşaqlarla yanaşı, valideynlər də müalicə alırlar.
Çünki axı bu valideyn təsəvvür edin ki, uşağın 3 yaşı var, uşaq başını yerə vurur, divara vurur, uşaq heç bir şey sənə anlada bilmir. Özünüzü o valideynin yerində təsəvvür edin. Görün o valideyn necə bir belə deyim, istirab içərisindədir. O valideynin psixoloji durumu yerlə yeksandır. Demək ki, o valideynin özünə birinci müalicə lazımdır ki, sonra o valideyn mütəxəssislərlə birləşib uşağı müalicə edə bilsin. Və əgər uşaq inkişaf mərkəzi ilə əlaqə saxlamaq istəsəniz 055 627 37 70 nömrəsinə zəng edə bilərsiniz. Rejissorumuzdan xahiş edəcəm, bizim bir valideynlə də bağlı bir sujetimiz var. O sujetimizi izləyə bilərik mi hal-hazırda? Я Айнура, мама Мамедли Мария, моей дочке 9 лет. У нас диагноз аутизм, отсутствует речь, хождение на носочках. Это наша первая терапия в центре БР «Давид». Я очень довольна, у Марьяшки очень большие изменения. Она успокоилась, она стала нас слышать, она стала выполнять команды. Очень большие изменения. То есть эти изменения невозможно не видеть. Все видят, и окружающие, как Марьяшка изменилась. Решились многие внутренние проблемы. То есть эта проблема, исчезли боли в животе, сон улучшился, она более стала спокойнее, появились какие-то интересы у нее. Многие годы мы ходили по врачам, хотели знать причину многих каких-то проблем, каких-то вот, что у Марьяшки, какие проблемы, что. Но придя сюда, в центр, благодаря Давиду и Йосефе, я узнала причину всех ее проблем. То есть они мне сказали, проблема в этом, это проблема из-за этого. А так ходили, много лечений, много лекарств. И хорошо, что я попала сюда, к таким специалистам. Я очень им благодарна. Они не только профессионалы, они как люди, очень хорошие люди, очень добрые. Они с большим сердцем относится к своему делу. То есть здесь чувствуется и человечность, и понимание, сердечное отношение. Я очень им благодарна, дай Бог здоровья. И другим специалистам я тоже всем очень довольна. Марьяшка любит этот центр, она сюда с удовольствием идет. Впереди у нас еще много, ну, то есть этапы идут, мы все делаем, проблемы, дай Бог, и остальные тоже у нас решатся. Она стала замечать те вещи, которые раньше не замечала. На все как бы смотрит первый раз, хотя это было давно, хотя мы и в окружении ее. Но она как бы вот видит все первый раз. Рисовать, там что-то лепить. Раньше я не могла никак ее заинтересовать. То есть были вещи, которые я годами не могла заинтересовать ее. А сейчас эти интересы есть. Сон лучше стал. Если даже какие-то вот уже внутренние проблемы, я знаю. То есть благодаря Йосефе и Давиду они мне говорят, то есть это от этого, это от этого. Это тоже очень большая как бы помощь и большое спокойствие для мамы. Когда мама знает, что почему эта проблема, от чего эта проблема, а не просто ребенок не разговаривает, плачет, истерит, и в голове тысячи вариантов, тысячи мыслей. А здесь ты уже знаешь, что это от этого, то есть сейчас проходит этап, это должно быть, вот мне объясняют, это должно быть, потерпи, потом будет еще лучше. То есть ты уже знаешь, это намного легче уже.